Axşamınız xeyir. İyulun 28-ci olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclü olacaq. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağmursuz hava şəraiti müşahidə ediləcək. Lakin gündüz bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Gecə müsbət 20-24, gündüz 29-34 dərəcə isti olacaq. Yuxarı Qarabağ, həmçinin Daşkəsən Qədəbəy rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Temperatur gecə 11-16 dərəcə isti, gündüz 18 dərəcə isti arasında dəyişəcək. Qarabağ və Qərb zonasında hava yağıntılı olacaq. Belə ki, Qazax, Gəncə, Göranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv və güclü olacağı, dolu düşəcəyi ehtimalı var. Gecə müsbət 17-22, gündüz 25-30 dərəcə isti olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Ağsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Qusar, Xaçmazda şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli, intensiv və güclü olacağı, dolu düşəcəyi bildirilir. Hərarət gecə 15-20 dərəcə isti, gündüz müsbət 21-26, dağlarda gecə 10-15 dərəcə isti, gündüz müsbət 15-18 dərəcə arasında dəyişəcək. Mərkəz aranda bəzi yerlərdə şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Dolu düşəcəyi bildirilir. Sinoptiklər gecə 19-24 dərəcə isti, gündüz 29-34 dərəcə isti olacağını vəd edirlər. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astara rayonlarında hava əsasən yağmurlu olacaq. Temperatur gecə 21-23 dərəcə isti, gündüz müsbət 25-30. Dağlarda gecə 17-19 dərəcə isti, gündüz 20-23 dərəcə təşkil edəcək. Bakıda Vapşon yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir yağış yağacağı, axşama doğru tədricən kəsiləcəyi gözlənilir. Güclü şimal qərb küləyi əsəcək. Gecə müsbət 20-22, gündüz 24-26 dərəcə isti olacaq. Gəncə şəhərində gün ərzində ara bir yağış yağacağı ehtimalı olunur. Qərb küləyi əsəcək. Termometrlər gecə müsbət 22, gündüz 29 dərəcə istini göstərəcək. Hava haqqında məlumatdan xəbər tutduz. Və sonunda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Havadan asılı olmayaraq əhvalınız hər zaman xoş olsun. Sağ olun, salamat qalın.